Biz tədbir iştirakçılarıyız. Hər birimiz dəyəri vaxtınıza ayırıb gəlib burada. Nicat balanın ocağının yanında. Onların onun xatirəsi üçün ucaldılan blok abidə kompleksinin açılış mərasimini toplaşdığınızda vaxtınızı itirdiyinizə görə hər birinizə təşəkkür edirəm. Hər birinizi salamlayıram. Bugünkü günün burada çox sözlər deyildi. Hər bir valideyn üçün həyatda ən dəyərli olan evladdır. Valideynə evladdan dəyərli heç nə ola bilməz. Ancaq bu evladların içində elə bir dəyərlilər var ki, bugün onlar vətən üçün, dövlətçiliyimiz üçün canlarını, gözlərini qırpmadan belə verdilər. Bunu Ali Başkomandanımız dönə-dönə hər bir tədbirdə iştirak edəndə onları dərk eləməyənlərə izah edir ki, bu şəhidlər elə belə şəhidlər deyildi. Neçə illərdən bəri bizim xalqımızın tarixində olan ləkələr 44 gün ərzində dünyada görünməmiş bir qəhrəmanlıq elədilər. Ali Başkomandan bizim mənfur düşmənlərimizin bizim torpaqlarımızı işğal elədiyi dövrdən bəri nə qədər şəhid verilmişdik. 44 günə qədər 15 min şəhid versək də torpaqlarımız itmişdi. Qürurumuz sınmışdı. Ancaq bu 44 gün ərzində olan əməliyyatda, yumruğa əməliyyatında biz tozluların evlatları, o mərd, cəsur, qorxmaz yiğitlər Ali Başkomandanın ətrafında birləşib vətəni dövlətçiliyimizi o mənfi düşmənlərdən azad elədilər, qürurumuzu bərpa elədilər. Onlar nəinki bizim torpaqlarımızı, hətta itmiş, əzilmiş, tapdalanmış qürurumuzu bərpa elədilər. Bunları, bu günləri elə belə demək olmaz. Bu reklam xatirinə deyil ki, Qarabağımız azaddır. Bu azadlığı kazanan evlatlar, cəsur mərd oğullar oldu. Bu mərd oğullar elə bir oğullar deyil. Hər bir ailənin ən istəklisidir. Ailədə olan ən dəyərli evlatlardandır. Onlar heç vaxt gərək unudulmasınlar. Onlara qarşı etinasız olmaq olmaz. Biganə olmaq olmaz. Valideynlərə nə lazımdır? Biganə qalmasınlar, onların diqqətdə saxlasınlar. Xahiş edərdim ki, hər bir ailəyə, hər bir valideynə bu olan münasibət dəyişilsə yaxşı onlara qarşı. İndiyə qədər gördüklərimiz bağışlanılan da, ancaq bundan sonra o dəyər verənləri var olsun. Sağ olsunlar. Başta da Ali Başkomandan. Həmişə bu ailələrin yanında olublar. Onları hiss et. Biz bugünkü gün bizim xoş günümüz üçün, gələcək xoş günlərimiz üçün. Həm Ağilimlə söhbət edəndə Ağilim dedi ki, biz gənclər yetişmişik ki, bu yaranmış problemi biz həll edək. Gələcək nəslə bu problem qalmasın. Dedim, sən bir balaca gənc uşaqsan, sən nə edə bilərsən? Dedi, biz yetişmişik, narahat olma. Biz bu məsələyi həll edirik ki, gələcək nəslə bu gördüyümüz problemlər qalmasınlar. Biz bu problemi həll edə bilməsək, gələcək nəsil bizi lənətləyəcək ki, bu problemi həll edə bilmədiniz. Bizi bir gənclər ötürdünüz. Çox şükür bugünkü günə. Hər nə cür olursa valideynlər Allah səbir versin, dözməlidir. O evlatlar elə belə yox, vətən üçün, torpağımız üçün. Bugünkü gündə burada əmin-amanlıq içində bir yerdə görüşür, bu tədbirlərdə iştirak eləməyimiz üçün onlar canlarını verdilər. Onlar çox dəyərli bir
sahibizler, onların değeri əvəzsizdir hayatta. Bunlar da təşkil edilen ölkə başçımız Ali Başkomandan. Ulu önlərin layıqlı zamanlısı İlham Əliyev cənablardır. Veya burada səsləndirilirlər, səs verməyə, seçki keçirilir. Mən də öz fikrimi deyə bilərəm. Biz indiyə qədər yaşlı nəsil çox görmüşük. Çox enişlər, yoxuşlar görmüşük. Ancaq belə sərkərdə tarix boyu bizdə olmamışdır. Bunun əməyini, zəhmətini itirənlər ancaq nankörlər ola bilər. Onun bu qədər əziyyətinin, zəhmətinin gecə gündüz yatmadan bu işləri həll eləməyini, bugünkü ilə bizi gətirib çıxartmağına biz ona minnətdar olmalıyıq. Biz bu qələbəni qazanmışıq. Ulu öndərimiz deyirdi ki, bunu qazanmaq çox asandır. Ancaq onu gələcək nəsillərə ötürmək, qoruyub saxlamaq çox çətindir.